oturatır sürerler ha. Sənətlərini ver görüm ha bura. Ala, bu da sənətlər. Traktorun her yeri pres. Bu ne de yazıp doldurmuşam bura. Mən qazıram, boş vaxtım olanda da yazıram. Siz yol hərəkəti qaydalarını pozduğunuza görə cərimə olunursunuz. Mənim mətbuatla birbaşa əlaqəm var. Qorxmursan? Yox. Niyə? Çünki mənim də mətbuatla birbaşa əlaqəm var. Mən də boş vaxtlarımda yazıram. Amma bu dediklərimizin mətləbə dəxli yoxdur. Qanun qarşısında hamı eynidir. Hə? Hə. Düş aşağı cərməni ödə. Hə, pres, düş aşağı, pres. Mən nə bilim, otdaş yersən, hə, pres.